известный в России по фильмам «План Кавказ» политический деятель Турции чеченского происхождения. Русияда «Кавказ планы» фильмлерыйлә танынан Türkiye'nin Çeçen əsirli siyasi xadimi Berkan Yaşaran Şimali Qafqaz xalqlarının və Kırım Tatarlarının deportasiyası barədə publisistik filmi sensasiya yaradır. Müasir zamanın dahi politologu, Azadlıq Radiosunun banisi Abdurrahman Aftarxanov ölüm yatağındaykən onun başı üzərində Berkan Yaşar, məşhur müəllimin heyranı və sadiq şagirdi var idi. Abdurrahman Aftarxanov ölümü öncəsi öz cavan həmfikirinə son sözlərini deyir. Səndən xahiş edirəm ki, ömrümün son illərində apardığım və bitirə bilmədiyim istintaq işini sona çatdırasan. Çeçen xalqı öz deportasiyasının əsl səbəblərini bilməlidir. Bununla da o, bu həyatla vidalaşır. Bu film SSR-nin ali siyasi rəhbərliyi tərəfindən 20-ci əsrin 40-cı illərində həyata keçirilən tam məxvi əməliyyat barədədir. Bu əməliyyatın təfərrüatlarını yalnız 3 adam bilirdi. Stalin, Beria, Molotov. Filmdə o zamanın tanınmış dünya liderləri və onların diyaloqları yer alır. Onlar tərəfdən taliyə yüklü qərarların qəbul olunması texnologiyaları göstərilir. 20-ci əsrin 30-cu illərində dünyada Yahudi problemi qabarmağa başladı. Qərbin kütləvi informasiya vasitələri və siyasi ziyafətləri fasiləsiz olaraq dünyanın müxtəlif regionlarında İsrail dövlətinin yaranmasını müzakirə edirdilər. 1936-cı ildə Fransanın Nazirlər Şurasının sədri Leon Blum, Şahin Vizman və krala yaxın olan Britaniyalıları ilə Fərat vadisində o zaman Fransa mandatı altında olan Suriya və Livan ərazisində Böyük İsrailin yaradılması ilə bağlı danışıqlar aparır. Amma bu layihə Levantadakı yüksək rütbəli Fransız komissarı Graf Domien de Martel'in sərt münasibəti nəticəsində həyata keçirilmir. Fransa və böyük ehtimalla Birləşmiş Krallıqlar da o ərəfədə Fərat çayının şərqində Böyük Kürdistan yaratmaq istəyirdilər. Bu halda Amerika siyanistləri tarixi İsraili o zaman Böyük Britaniya və Trans-İordaniya mandatı altında olan Fələstin ərazisində yaratmaq istəyirlər. Buna sərt əks mövqe göstərən İngiliz tacı Ruana və Ugandadan başlayaraq Sovetlər Kırımı və Şimali Qafqaza qədər istənilən əraziyə razılıq verir. İkinci Dünya Müharibəsi ərəfəsində Amerika Birləşmiş Ştatlarının siyanistləri Hitlerlə razılığa gələrək onunla gizli pakt imzalayırlar. Nasist Almaniyası bütün Avropa yahudilərinin vəd edilmiş Fələstin torpaqlarına qovalanmasına yardım edəcək. Hətta bu məqsədlə Amerikanın siyanist maliyyə mərkəzi Hitlerə böyük məbləğli kreditlər verir. Bu isə Anglo-Sakson krallarının maraqlarına zidd idi. Almaniya Böyük Britaniya ilə səngər müharibəsinə başlayır. Təxminən eyni vaxtda Almaniya və ABŞ dövlət səviyyəsində, nüvə sahəsində və nüvə silahı hazırlanması üzrə tədqiqatlara başlayırlar. Liderlik 1945-ci ilin əvvəlində ilk zəncirvari nüvə reaksiyasını həyata keçirən Almaniyada olur. Elmi inkişafda müəyyən nəticələrə əldə etməmişdən öncə, iri miqyaslı investisiyalar tələb edən mərhələli elmi-texniki tədqiqatlara öz resurslarını sərf etməyə öyrəşməyən SSR, həmişəki kimi tədbiqi inkişafda və nüvə sferasında sənaye texnologiyalarının yaradılmasında çox geridə qalır. Halbuki, nəzəri aspektlərdə bu problem üzrə sovet alimləri çox yüksək səviyyədə idilər. Хотя в теоретических аспектах исследований данной проблемы советские ученые находятся на достаточно высоком уровне. Кышта, Москва этрафында қошынларын дармадаған әділмәсі, Америка сионистлерінің онларын мәселелерін хәл олумасында Гитлерин көмәйіне олан үмідлеріні пүч етті. 1939-cu ilin ikinci yarısından başlayaraq, Almaniya ilə 1941-ci ilin iyulundan başlayan müharibəyə qədər SSR-i Polşanın şərq ərazilərini, Latviyanı, Litvanı, Estoniyanı, Bessarabiyanı,
Bukovinanı və Transkarpatiyanı zəbt edir. Bu ölkələrdəki yahudiləri Sibirdəki uzaq şərq bölgəsindən təcrid olunduqdan sonra 1934-cü ildə yaranmış və Birabican milli rayonunun adının dəyişdirilməsindən sonra Yahudi milli əyaləti statusu almış əraziyə yollayırlar. 1942-ci ilin əvvəlində Stalin qərbdə hazırlanmaqda olan nüvə silahının bütün gücünü anlamağa başlayır və SSR-nin öz nüvə silahının hazırlanmasında geri qaldığını başa düşür. Bu səbəbdən o, Beriyaya nüvə texnologiyasının əldə olunması, bunun üçün bütün ssenariləri hazırlamasını və bu məqsədə çatmaq üçün hər cür qurban verməyə hazır olmağı tapşırır. 1942-ci ildə ABŞ və Böyük Britaniyada olan Molotovun, o cümlədən Amerikada Mikoyesin missiyaları, digər kəşfiyyat işləmələri fonunda Stalinə imkan verirlər ki, qarşıda duran məsələnin daha aşağı səviyyədə həlli yolunda lazımi addımların atılmasında taktika və strategiyanı müəyyən etsin. Stalinin bu işdə paradigması ondan ibarətdir ki, əsas figurantlar olan ABŞ və Böyük Britaniyaya yahudi məsələsinin həll olunmasında məhz onlara lazım olan şeyi vəd etsin. Sovet atom bombasının hazırlanması üçün onların verəcəkləri nüvə texnologiyaları qarşılığında verdiyi sözü yerinə yetirməyə başladığını göstərmək üçün Amerika siyanistləri Oppenheimer və Einsteinə Stalin tam məhv olaraq Fələstin ərazisində İsraillə yaradılmasını və oradakı ərəb rejimləri ilə mübarizə üçün İsrail ordusunun sovet silahı ilə silahlandırılmasına bütün gücünü sərf edəcəyini vəd edir. Beləliklə, SSR-də lazımi texnologiyaların olduğu təqdirdə, SSR-i gələcək İsrail üçün öz atom bombasının hazırlanmasını da vəd edir. Amerika siyanistləri Stalinlə gizli razılaşırlar. Digər tərəfdən isə İngiltərə kraliçasına Winston Churchill'in timsalında Britaniya mandatında olan Trans-Iordaniya ərazisində İsrailin yaranmasına maniyələr törənəcəyinə söz verir. O cümlədən İngiliz tacının istəyi ilə yahudilərə SSR-nin Sovetlər Krımında və Şimali Qafqazda İsrail dövlətinin yaradılması üçün ərazi verəcəyi zəmanətini verir və yenə də nüvə texnologiyaları qarşılığında. İngiltərə eyni vaxtda Qırmızı Rusiya ilə də əlbir olur. Bu isə Amerikanın Sovetlərlə olan razılaşmasına zidd olur. Sonralar Churchill Stalinin İngilizləri aldatdığını görəndə özünün məşhur sözlərini deyir. Ruslarla müqavilə imzalandığı mürəkkəbə dəyməz. Həmin vaxt artıq keçmiş baş nazir olan Churchillin bu sözləri hansı səbəbdən dediyini dünyada çox az adam bilirdi. Eyni zamanda SSR-i Amerika siyanistləri ilə tam miqyaslı nüvə texnologiyalarının və istehsalat üçün lazımi avadanlığın ABŞ-dan SSR-yə çatdırılması barədə razılığa gəlir. Belə gizli şeylərin ötürülməsi Lend-Lizo çatdırılması adı altında baş tutur. İngilislər Stalinə verdikləri İngilis texnologiyaları və nüvə istehsalı komponentlərinin əvəzində ondan artıq 1943-cü ildə Alman qoşunları tərəfindən zəbt edilmiş Krımdan və demək olar ki, işğalçı qoşunlardan tam azad olunmuş Şimali Qafqazdan o zaman orada yaşayan xalqların deportasiyasını və həmin ərazilərin dünyanın müxtəlif yerlərindəki, o cümlədən SSR-nin uzaq şərqində olan yahudilərlə məskunlaşdırmağı tələb edirlər. Bu məqsədlə Londondan göndərilmiş siyahı əsasında SSR-dən şimal xalqlarının müxtariyyətlərinin ləğv edilməsi tələb olunurdu. Stalin və Beria İngilis dilində, İngilis əlifba sırası ilə hazırlanmış, uzun siyahıda olan ilk 6 milləti orijinaldakı transliterasiyaya uyğun olaraq deportasiya etməyə başlayırlar. İnguş, Balkars, Karaçayız, Çeçens, Krimin Tatars, Kumıks. На английском языке в алфавитном порядке согласно транслитерации в оригинале. Ингуш, Балкарс, Карачаис, Чеченс,
Kremen Tatars Kumiks. Beriyanın şöbəsində olan tərcüməçi qadının günahı ucbatından kumıq sözü kalmıq kimi, yəni səhv tərcümə edilir. Nəticədə Şimali Qafqaz və Kırımdan çox uzaqda məskunlaşmış bu xalq kumıqların yerinə deportasiya olunur. Əvvəllər heç vaxt SSR-də avtonom xalqlar bütövlükdə köçürülmürdülər. Siyahının ikinci hissəsinə uyğun olaraq yenə də əlifba sırası üzrə Dağıstan və digər Şimali Qafqaz xalqlarının köçürülməsi nəzərdə tutulur. Dagestans, Kabardins, Asitins və Çirkesiz. Şimali Qafqaz və Kırım xalqlarının deportasiyasının əsas səbəbini gizlətmək məqsədi ilə onları milli maraqlara xəyanət, düşmənlə işbirliyi və digər ağır ittihamlarla günahlandırırlar. Bu məqsədlə o cümlədən az saylı Şimali Qafqaz diasporaları da Nagaylar, Məsəti türkləri, Pantiya yunanları, Balqarlar, Kırım qaraçıları və kürdlər deportasiyaya məruz qalırlar. Yahudilər isə bu yerlərin heç birindən köçürülmürlər. Əksinə, deportasiya nəticəsində boşalmış ərazilər onlarla doldurulur. Misal üçün, SSR tərəfindən işğal olunmuş Bessarabiyadan yahudilər 1944-1945-ci illərdə fərqli qaydada Qrozna əyalətinə, keçmiş Çeçen-İnquş Sovet Respublikasına göndərilirlər. Böyük Britaniyanın sifarişi ilə bu torpaqlardan Sovet xalqlarının kütləvi köçürülməsi 1943-cü ilin sonundan başlayır və 1944-cü ilin iyun ayına qədər davam edir. O zamana qədər ki, Sovet Kəşfiyyat Agenturası vasitəsilə Amerika siyanistlərindən informasiya daxil olur. Manhattan layihəsinin tədqiqatçıları almanların bu zamana qədər gördükləri işləri mənimsəyərək, böyük ehtimalla alman texnologiyaları əsasında nüvə silahını sınaqdan keçirməyə hazırlaşırlar. Bu məqsədlə onlar ikinci cəbhəni açırlar və Almaniyanın nüvə sənayesini zəbt etməyi planlayırlar. Stalin başa düşür ki, Amerikanların öz nüvə tədqiqatları ilə bağlı işləri ilə də yaxşı gedmir və onlar Alman tədqiqatlarını və atom bombasının hazırlanması üçün komponentləri ələ keçirmək istəyirlər və başa düşür ki, bu işdə ingilislərə qazanc gətirəcək heç nə yoxdur. Şimali Qafqaz xalqlarının deportasiyası dayanır. Manhattan layihəsinə görə ilk 20 kilotonlu partlayış 16 iyun 1945-ci ildə Alamagordada, ABŞ-ın New Mexico ştatında həyata keçirilir. Bu vaxt Almaniyada qənimət kimi ələ keçirilmiş komponentlərdən istifadə olunur. Eyni zamanda Amerika siyanistləri Trans-İordaniyanın ərazisində İsrailin yaradılmasında Sovetlərin dəstəyinə ümid bağlayaraq SSR-yə bütün lazımi cihazları, sənədləri və bütün texnoloji əməliyyatların, uranın zənginləşdirilməsindən başlayaraq silah üçün lazım olan plutoniyanın alınmasına qədər dəqiq, ardıcıl izahını yollamağa davam edirlər. Demək olar ki, hər gün düz 1947-ci ilə qədər Siyanist Manhattan layihəsi ilə fasiləsiz əlaqədə olan Sovet kəşfiyyatına Igor Kurchatov tapşırıq qoyur. Sovet atom layihəsinin rəhbəri Kurchatov Amerikalı məsləhətçilərdən şöbəsinə çoxlu sayda gəmi göndərmələri ilə daxil olan cihaz və alətlərin istifadə qaydalarının izahını xahiş edir. 1945-ci ilin ikinci yarısından başlayaraq Sovet atom bombasının hazırlanmasına Almaniyadan gətirilmiş əvvəllər Alman atom sənayesində çalışmış 2000 Alman mütəxəssisi cəlb edilir. SSR-də eyni vaxtda bir neçə nüvə silahı hazırlanır. Onlardan biri gələcək Fələstin-İsraili üçün nəzərdə tutulurdu. SSR-yə atom bombasının istehsalı üçün cihazların çatdırılması üçün qoyulmuş şərtlərdən biri bu idi. Sonralar öz təyinatına çata bilməyən həmin İsrail bombası radiasiya doldurmasız Moskva Politexnik Muzeyinə qoyulur. 1947-ci ilin sonunda, 1948-ci ilin əvvəllərində Böyük Britaniyanın Trans-İordaniya üzərində mandatının müddəti bitən kimi İsrail dövləti yaradılır və ilk olaraq onu Stalin tanıyır.
создается государство Израиль, которое Сталин признает одним из первых в мире и куда он посылает различными окольными путями 50 тысяч советских... Ve oraya komuna-sosyalist Sovet yönlü ülke kurmaları için dairevi yollarla 50 bin Sovet komünistini yolluyor. Ancak onların hamısı demek olar ki Amerika yönlü agentlere çevrilirler ve siyanist yönlü mövqeler tuturlar. Stalinin qəzəbi sərhəd bilmir. Və o, atom bombasının İsrailə verilmə şərtindən imtina edir. İsraillər məcbur qalıb, fransızlardan onların bombasının hazırlanmasını başa çatdırmağı istəyirlər. 1949-cu ildə Alman-Amerikan nüvə bombasının Sovet variantının uğurlu sınağından sonra Stalin Sovet yahudilərini qovmağa başlayır. Həkimlərin işini qaldırır. Amerika siyanistləri Stalinə qarşı qalxırlar. 1950-ci ildə ABŞ-da Rosenberg ailəsini həbs edirlər. Onları Amerika vasitəsilə nüvə texnologiyalarını Sovet Rusiyasına ötürməkdə ittiham edirlər. 1953-cü ildə SSR-də təqib olunan siyanist yönlü yahudilər Beriyanın köməyi ilə Stalini öldürürlər. Bununla da Sovet tarixində Stalin mərhələsinə son qoyulur. Beriyanın Xruşov tərəfindən məhv edilən sonra atom bombasının alınma texnologiyasının sirrinin yeganə daşıyıcısı Molotov olur. Çeçenlər və İnquşlar yalançı ittihamlara məruz qalmış digər Qafqaz xalqları kimi öz xalqlarının yarısını Sovet atom bombasının yaranması yolunda qurban verirlər. Bu səbəbdən onlar əsrlər boyu yaşadıkları yerlərdən deportasiya olunurlar. Öz köçürülmələrinin əsas səbəbini bilmədən. Digər xalqların gözündə alçaq, xəyanətkar etnoslar kimi qalaraq. Şimali Qafqaz xalqlarının deportasiyasında İngiltərədə böyük günah daşıyıcısıdır. SSR-i, ABŞ və Böyük Britaniya bu sirri uzun illərdir ki, dünya xalqlarından gizlədirlər. Amma həmişəki kimi tarixdə zaman gəlir ki, sirlər aşkara çıxırlar. Ancaq təəssüflər olsun ki, belə geçir. Görəsən, İngiltərə haçansa deportasiya məruz qalmış Şimali Qafqaz xalqlarının və Kırım Tatarlarının holokostuna görə indiki Almaniyanın yahudilərə qarşı haçansa törədilmiş soyqırımına cavab verdiyi kimi cavab verəcəkmi?